Ben oğluma çok seviyorum. Ben oğluma sen sağ ol. Mən balam el yolunda şəhid oldum. Allah yerin cənnət deyilsin balam. Yerin məkan. Şəhadətə yetişdiyim ilk ilin təqdim qeyd edirik. Allah balamızın cənnətdəki yeri beş dursun, ruhu şad olsun. Allahdan anasına, atasına, qardaşına, bacısına səbir diləyirəm. Məkanı cənnət olsun balamızın. Yerdə qalanların da can sağlığı arzulayıram. Allah bütün şəhid analarına, atalarına səbir versin. Allahdan bir arzum var. Quranda 114 ayə var. Quran ayəsinin də biri şəhid anaları adından, şəhid ataları adından Rəhlə anəyə təqdim edirəm. Bu Quran ayəsi özü sizə bol bol səbir versin. Dayaq uzda dursun. Allah bildir. Yaradan odur, yaranmış bizi. Bugünkü gün nə çəkiriksə, nə görürüksə, nə yaşayırıqsa, hamısı Allahın izniyləndir. Allah özü necə yaxşı bilirsə, nə yaxşı bilirsə, o cür nə eləsin. Allahdan sizə bol bol səbir hazırlayıram. Bütün şəhid valideynləri qarşısında baş əyirəm. Allah onlara bol bol səbir versin. Ballarımızın məqamını qorusun, yeri cənnət olsun. Allah qazilərimizi qorusun. Orduda olan İgidlərimizi qorusun, millətimizi, xalqımızı qorusun. Qalxan bayrağımız heç vaxt inməsin. Alınan torpağımız heç vaxt geri qaytarılmasın. Həmişə xalqımız güclü, qüvvətli, cəsur, necə deyim, başı uca olsun. Allah bol ucu yetirsin millətimizə. Aclıqla, kasıblıqla, zillətlə imtihana çəkməsin. Hər bir şeyi yaradan Allahın əlindədir. Allah bizi müsəlman millətlərinin üstündə yarıkar olsun. Yerdə qalan balları qorusun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid valideynlərinin qarşısında baş əyirəm. Mən fəxr edirəm ki, mənim qardaşım döyüş meydanında canını tapışırdı. Allah subhanahu taala'dan arzum oldu ki Allah nədilə şərəf verilsin. Baş şəhid, tüm şəhid valideynlərin qarşısında. Allah şəhidlərimizə rəhmət eləsin. Bir də şəhid analarına demək istəyirəm, atalarına demək istəyirəm ki heç narahat olmasınlar da. Bir insanı ki İmam Hüseyn qarşılayaq, xoş valideynlərimizin halına. Allah şahid ki, Allah şahid tutub danışıram ki, fəxr eləmək lazımdır ki, əlimizdən tutub cənnətə aparan bir nəfər var da evimizdən, nəsilimizdən. Bir necə uca məqamdır ki, Allah subhanahu taala olaraq 72 nəfəri özü ilə cənnətə aparmaq nəsib edir. Allah bizə də elə şərəfli, qeyrətli ölüm nəsib edir. Amin inşallah. Yani bugün Elçin balamızın il dönümünə yığılmışıq. Allah atasına, anasına, qardaşına, bacısına səbir versin. Allah bütün şəhid ailələrinə səbir versin. Biz səbirin içində. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Mənirrahim. Vəkkəltu aləl həyyilləzi la yamud. Səlhəndu lillahilləzi ləm yətəxiz. Sahibətən vəla vələdə.
ولم يكن له شريك في الملك ولم يكن له ولي من الذل فكبره تكبيرا. أنا اللهمنا راضيا من محترم اللهم شيء أنا nimet verir, ahlaklar yerinde, terbiyeler yerinde, fakr eylerim ben evlatlarımdan. Elsinle fakr eyleme bana büyük bir şeref. Elsin neyinki bana 70 nefer insana şefaatçi olacak, onun da biri öz valideynleri ve ailesi olacak. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki şehidli məqamı bütün peygamberli məqamından üstün bir məqamdır. Xoş halımıza ki benim de övladım həmin məqamı uzaldı. İnşallah atasına, anasına, bası kardeşine şefaatçi olar. Gelsin xatir Allah bizim günahlarımızı bağışlar inşallah. Mən oğlumla, Xəyyam oğlumla da fəxr edirəm. İslam'da əqidəsi yerində qardaşın həmişə adın uzatdı. İnşallah da axıra qədər uzatlar. Nə qədər biz yaşayırıqsa Elsin də yaşayır. Qardaşı da onun adını yüksək saxlayacaq. Bazısı adını yüksək saxlayacaq inşallah. Biz də çalışacaq ki öz hörmətimizi, izzətimizi Allaha xatir saxlayaq. Bütün şəhid valideynlərindən elə arzum odur ki, onlar heç biri narahat olmasın oğlum demişkən, onlar vallahi cənnətə daxil olacaqlar, hər bir günahı olsalar da Allah onlara öz övladları ilə şəfaatçi olacaq və onları orada cənnət cavanların ağası İmam Hüseyn qarşılayacaq inşallah. Allah sizlərə kömək olsun. Allah sizlərin başını həmişə uca eləsin. Allahdan arzum odur ki, Allah Teala bizlərə belə bir övladlığı qismət eləməz. İnşallah, yəqin ki, olmaz belə bir şeylər. İnşallah, dövlətimiz də yaxşı olar. Yəni, belə bir müharibə son qoyulub inşallah. Və bu bir də təkrar olunmaz. Allah sizlərdən razı olsun. Allah məqamımızı eləsin. Qonağımız Əli balamızın timsalında bütün şəhidlərimizin Allah məqamımızı eləsin. Kərbəla şəhidləri ilə məşhur eləsin. Allah Teala bütün xidmətdəki bağlarımızı qorusun. Qazilərimizə şəfaətçi olsun. Bütün şəhid atalarına Allahdan səbir diləyirəm. Nə deyim, valla çətindir, ağırdır. Ancaq ona baxmayaraq biz bu oğullarına fəxr eləməliyik. Çünki bizim 30 illik yani həsrətlə başı aşağı gəzdiyimiz bunların sayəsində başımız dik oldu. Allah millətimizi qorusun, xalqımızı qorusun, bütün şəhidlərimizin məqamını uca eləsin inşallah. Yaxınlarına səbir versin.